74 yaşlı Vəli Vəliyev Heydər Əliyev Fondunun qəbul otağının qarşısına toplaşan onlardan vətəndaşdan biridir. O da başqaları kimi bura gəlib ki, fondun prezidenti dövlət başçısının xanımı Mehriban Əliyevaya dərdini danışsın. Deyir ki, ilk dəfə oğurluq üstündə tutulmuş oğluna layiq görüldüyündən ağır iş kəsilib. 9 il yarım işi azaltsınlar. Həm də deyir ki, 74 yaşında oğlunun 3 uşağına da o baxmaq məcburiyyətindədir. Vəli Vəliyev ümid edir ki, Heydər Əliyev fondu ona maddi yardım da göstərəcək. 5 saatlik növbədən sonra Vəli kişi qəbula düşür. 10 dəqiqədən sonra kədərli halda geri qayıdır. Şikayətini dinləməyiblər. Deyiblər ki, get oktyabrın 21-də gələrsən. Mən gəlmişdim Mehriban xanımı görməyə. Göydə Allah, yerdə də Mehriban xanımdır bizə köməkli gedən. Mən də gəldim, mən də incitdilər, burada çox incidim. Qoca kişiyəm, 74 yaşım var, ayaq üstə dura bilmirəm, gözüm də mayibdir, yeriyə bilmirəm, maşınımı tanımıram. Təzədən mənə bir kağız verdilər, ayını 21-də gələr. Vəli Vəliyev arzulayır ki, fond onun ailəsinə kömək eləsin. İşsizlik baş alıb gedir. O da indi imkanı olmayır, nə eləyir, qələt eləyir. Mənim xahiş edirəm, onun uşaqlarına başlayın, qoca atasına, qoca anasına, xəstə anasına. Uşaqlar da 3 uşağı var, 2 oğlan, 1 qız. Mən 9 il, 6 ay mən yaşayacağım ki, onları mən saxlayayım. Bilmirəm axı, ölüm qaşınan gözün arasındadır. Vəli kişi deyir ki, məhkəmələr, dövlət idarələri ondan üç çeviriblər. Fondu son ümit yeri kimi görür. Səsinin burada eşidiləcəyinə inanır. Gedir ki, 2 həftədən sonra yenidən qayıtsın.